Mən özlərinin tərəflənmələri qarşısında tərifin qarşısını almağa çalışan, özlərinin tərif olunmağı ilə mübarizə aparan çox az adam görmüşəm. Bir halda ki, bəlkə də əsl mübarizə aparılmalı olan tərifdir. Tənqid yox. Lakin biz əksinəyik. Kim bizi tənqid eləyirsə, haqlı ya haqsız dərhal mübarizə səngərinə çəkilirik. Onu haqsız göstərməyə çalışırıq. Onun düz olmadığını söydük, özümüzü də müdafiə eləyirik. Yox, sən səhv deyirsən. Mən elə deyiləm. Mən elə demək istəmirdim. Və məqsədim başqa idi. Və s. və ilə xır. Amma biz din böyüklərimizə baxanda bunun əksinə qarşılaşırıq. Peyğəmbərimiz özünlə bağlı tərəfə layiq cəhətlərə qeyd ediləndə hansıçı onlar doğudan da var. Lakin tez-tez deyirdi ki, la fəxrəli. Bu mənim üçün fəxr deyil. Yəni bunları Allah Taala mənə verib və bunlar doğudan da var. Sadəcə mən olan şeyi deyirəm. O da yenə də onun üçün fəxr deyil. Yəni öz üçün onu fəxr hesab eləmir. E, Özünü tərifləmək üçün demir. Ya da o başqalarına nümunə olsun deyə. Başqalarını tərbiyə etmək üçün deyir. Bizdə belədirmi? Xeyr. Bir neçə var həzrətə təriflidir. Həzrətlər onun qarşısını alır. Deyir ki, mən özümdə müəyyən eyiblər görürəm ki, sən o eyblərdən xəbərin yoxdur. İndi həzrətə üçün nəyib sayılır? O başqa söhbətdir. Ya yəni, onun bizə aidəti yoxdur. Hər halda hər bir mərtəbənin özünə məxsus qüsuru və eybi ola bilər. Peyğəmbərimiz deyir ki, mən e, hər gün özümdə tozlanma hiss edirəm. İndi öz sözümüzlə deyirəm. Buna görə də Allah təala qarşısında 70 dəfə bağışlanmaq diləyirəm. Ümömüetlə dərçləri geniş, yüksək dərəcəli insanlar qəbiləri işıqlı tərtəmiz olan insanlar günah etmirlər. Onların günahı onların öz dərkincə görədir. Məsələn peyğəmbərimiz Allahə o yaxınlığı ilə gəlir məcburən, məcburən insanlarla ünsiyyət saxlayır. Onlarla oturur, durur. İstəmədiyi söhbətləri onlardan eşidir istəmədiyi şeylərə şahid olur. Və sair və sair. Bu peyğəmbər üçün bir növ elə bir ki, Allahdan ayrılmaq sayılır. O adi vəziyyətlərdə, məsəl üçün, namaz vəziyyətində Allaha hansı həddə yaxın idi. İnsanlarla münasibət nəticəsində o yaxınlıqdan məhrum olur. Bunu özü üçün tozlanma bir günah hesab edir. Həmin vəzifədən çıxmaq üçün dərhal istighfar edir. Yəni Allahdan bağışlanma diləyir. Həzrətlərinə deyir ki, mən özümü səndən yaxşı tanıyıram. Sənin bilmədin günahlarımı da bilirəm. Sonra üç səvrə Allah'a, "Cilahi, bunun bilmədi günahlarımı bağışla. Və məni bunu düşün, bunun düşündüyündən daha yüksəyə qaldır. Bəzi adamlar da görmüşəməyə, e, onları tərifləndə xüsusi bir sima, eee, sima alıb deyirlər ki, xahiş edirəm, xahiş edirəm. Yəni yerincində yani, bulaq suya dağızlar, əlilər, e, yəni sənci bə sıxı xahiş edəmə, demə lazım deyil. Əslində söyləndikləri xahiş edirəm, xahişlə davam edə. Üzə başqa Başqana deyə bilərsən. Qurban olaram sən ağzı dil və dili və tamam elə. Xahiş edirəm deyir, susur və dinliyir. Davamlı böyük məmnuniyyətlə qəbul edir. Ondan qidalanır. Bir halda ki, bir halda ki. Təərrüf bizim narazılıq məle. Qorxutmalı idi. Çünki tərif özündən razılıq, öz vəziyyəti ilə razılaşmaqdır. İnsanı qəflətə salır, insanı yatırdır, öz vəziyyətinə razılaşdırır, olduğu vəziyyətinə razılaşdırır. Və elə bilirik hə, bunun işi bitib. Lakin insan tənqid olanda özün təbii çüyurla bilər. Əgər tənqidi qəbul etsə, bəzi insana vakit tərif qarşısında özlərini təbizə çıxardılar. Bunlar yox. Tərifi böyük məmnuniyyətlə bir dərman da dostu tənqidi. Bir dərman kimi qəbul edən insanlar ondan sonra həmin qüsurlarını aradan qaldırmaqə çalışırlar. Qarşı tərəfi necə deyirlər? Öpüb -öp qucaqlamalıdır. Deyir, deyir, mənim ən yaxşı dostum əyiblərimi mənə hədiyyə edən adamdır. Çünki bu əyibləri haranə edə bilərsən sən? Digər həyat əibsiz bir həyat olmalıdır. Əgər sən bu əiblərdən burada arınmasan, təmizlənməsən, məcburən digər həyatda ağrı-acıqlarla təmizlənməlisən. Elə olmazmı ki, də buradakən bu dünya onun üçün ən uyğun yerdir. Elə buradakən sən o əiblərdən arınsan və təmizlənsən. Hardadır indi? Allah üçün, Allah xətrinə imanla, vicdanla öz dostlarını, qardaşlarını, yaxınlarını təmizləməyə çalışan insanlar, onları tənqid edən insanlar harda dindi? Tənqidi eşitmək istəyən qulaq var. Harda da susanlar və dinləyənlər indi hamı danışmağa çalışır. Bəli, hamımız qulaşmalıdır. Ancaq danışan biz olmalıyıq. Biz eşitməməliyik. Bizim eşitmə ehtiyacımız yoxdur. Çünki biz özümüzdən razıyıq. Çünki bizi tərifləyirlər. Çünki bizi tərifləyib, yarğandan etdəyiblər. Bizi özümüzdən razı bir adam formasına salıblar. Susduq və dinlədik. Qəbul etdik, razılaşdıq. Mənim bir dostum var. On tərif qarşısında çox yaxşı bir metodu var. Həmin adam onun tərəfində özünə lağa qoyur. Özünə lağa qoyur və o işi zarafatla təsvir edir və tərifin təsirini sındırır. Bəzi insanlar var, onların tərifinin qarşısını alırsan, o ilə başa düşür ki, sən təcavüzkarlıq edirsən. Belə məqamda əlbəttə ki, ən yaxşı metod ilə həmin dostumuzun zarafat və özün lağı qoyma metodudur. Axırıçısan bir yolla baxır yerinə məقامına, şəxsənə bir yolla özün tərif və insanlar var ki, onları tərif edənləri necə sevirlər. və onları tənqid edənlərə Nəzə nifrət bəstiyirlər. Bir halda ki deyilir ki hə, səni tərifləyib güldürən adamdan yox, səni tənqid edib ağladan adamdan bir yerdə ol. Onunla yoldaşlıq et. Onunla oturdur. O sənin dərmanındır. İndi biz də təəssüf ki, eşitmə sözdə ya ifrat ya təfrit. Ə, ya səyləncə rəqəmlədik, susub tərəfə qulaq asırıq ya da ki, ifrata varırıq, hədd aşırıq, güyəndi tərəfin qarşılanırıq, qarşı tərəfə köbütür edirik. Belə də olmaz axı. Qarşı tərəfində eee təmiz ürənlə də səndə müsbət bir cəhət, bir keyfiyyət görünür. Yaxşı işi qiymətləndirir. Sən belə məqamda onu eee təhqir eləsən, onacliyəsən, Onu ürəyində qrasan, belə də olmaz. Bəli, əvvəlcə qiymətdəndir, təqdirlə təşəkkür övürdür. Sonra öz işini Allah'a aid elə. Yəni səni müvəffəq edən, sənə uğur verən, e, narahat verən Allah təaladır. Ondan sonra öz işində yol verdiyin, işin qüsurlu cəhətlərini qeyd elə ki, yəni hələ bu işdə çatışmazlıq var və s. Ələh xir. Əndi baxır şəxsənə və yerinə, uyğun məqama kimlə necə hansı formada danışmaq lazımdır. Əgər sən tərif qarşısında sadəcə Allah razı olsun deyib sucursansa, o deməkdir ki, deyirsən davamı gəlsin. Biz tərif qarşısında təngiddən daha çox narahat olmağı, daha çox narahat olmalı və tərifdən daha çox qorxmarıq. Nə başqasının tənqidindən narahat olub ümidsiz ol, nə də başqasının tərifindən özünü itirib həddə aş. Təriflərnə şüşənin insan bir gün partlayır. Artıq onu yığıb yığışdırmaq olmaz. Bəzən də pərəstiş işarlarını onu tərif edənləri Gözlərində uzaldanları, uzaldanları itirməmək üçün nələrəsə hansısa yaramaz hərəkətlərə yol verir. Özünə qarşı ola bilmir. Şeytan kəminindən gitnən özünə qarşı bədbin eləyir, ümidsiz kimi də təriflə yuxuya verir.